İlk öncə sizin nəzərinizə bir videonu çatdırmaq istəyirəm. Qazilərə də səslənəm. Erməninin üstünə qorxmadan getdiyimizi iddia edirsiniz. Və hamı sizə adam yerinə qoymurlar. Biri ağzını tikir, biri benzin töküb üstünə yandırır. Yox, zalim hakimiyyətin diktəsi ilə ortaya gələn cəsarət cəsarət olamaz. Bunun bir adı var, mütilik, müti qutardı. Cəsarət o vaxt cəsarətdir ki, zalim patişah istəməyəndə sən cəsarət göstərəsin. Bu videoda gördüyünüz videoda Abid Qafarov qazilərə səslənərək qaziləri müti adlandırır. Müti sözünün mənası tabi olan, boyun əyən, çöl işlərini görən və ümumilikdə xoşa gəlməz bir şeydir. Müti sözü qazilərə şamil oluna bilməz. Bunu nəinki Abid Qafarov, heç kəs bunu qazilərə şamil eləyə bilməz. Və Abid Qafarov öz çıxışında qazilərin cəsarətini kölgə altına salaraq, qazilərin hünərini kölgə altına salaraq orada belə bir ifadə işlədir ki, erməninin üzərinə qorxmadan getdiyinizi iddia edirsiniz. Qazilər erməninin üzərinə qorxmadan getdiyini iddia yox, sübut ediblər. Və belə bir ifadə işlədir ki, zalim hakimiyyətin diktəsi ilə ortaya gələn cəsarət cəsarət deyil. Cəsarət hakimiyyətə qarşı, zalim hakimiyyətə qarşı çıxmaqdır. Yəni, Abid Qafarovun fikrinə əsaslansaq, qazilərimizin Cənab Ali Başkomandanın komandası və cəsarəti ilə erməninin üzərinə getdiyi və qələbəsi cəsarət deyil. O, bizim bugünkü gündə canımızdan keçməyimizi sual altına gətirib çıxardır. Təəssüflər olsun ki, dünəndən bugünə artıq bir neçə ziyalı, tanıdığım ziyalı şəxslər, bir neçə hörmət qoyduğum şəxslər Abid Qafarovla bağlı etdiyim iddiam haqqına görə, onu məhkəməyə verdiyimə görə mənə zənglər eləyib və xahişlər eləmişdi. Və buradan bütünlükdə mənə zəng eləyən, xahiş eləyən hər bir kəsə bildirmək istəyirəm ki, qaziləri müti adlandıran şəxs cəzalandırılmalıdır. Və qaziləri təhqir eləyən şəxs cəzalandırılmalıdır ki, bundan sonra ölkədə heç kimsə qazini təhqir etməyi ağlından belə keçirtməsin. Qaziləri heç kim təhqir eləyə bilməz. Və qazilərimizə səslənmək istəyirəm ki, görək, bu müti sözündən sonra hansısa bir qazi, hansısa bir vətən uğrunda canını qoymuş bir şəxs razı olacaqmı ki, Abid Qafarovu müdafiə eləsin və Abid Qafarovun ona müti dediyinə razılaşacaqmı? Mən şəxsən indiyənə qədər rəğbət bəslədiyim bir neçə qazilər var idi ki, mənə bu məsələ ilə bağlı zəng elədilər və müraciət elədilər ki, şikayətimi geri götürüm. Belə bir söz deyirəm, şikayətimi geri götürmək üçün yalnız gərək məni öldürəsiz.